Sen öldürürüm indi mən, ay Allah. Bura gəl. Bura gəl. Sen olmaz. Sen olmaz. Olmaz. Si. Bu. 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 Ya, razı sana. Olmaz. Olmaz. Sen. Sen yine amacım sen. He? Sen. Yine amacım sen sen. Gel çık tarafa. Sıkma bu suları çıkır. Bırak gel. Dur ayağa. Dur. Çıkma ayağa. Bırak gel. Bırak gel sen eleme bir daha. Sen şimdi dememişim sen amacım sen. Sen nene. Sıkma şuradan su da indi. Bırak gel. Cevap kaytarma özde be. Sen. Cevap kaytarma özde. Allah nene öldürecek bizi. Piş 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 pi
Girmisən yenə hamama? Gəl çıx. Çıx hamama demişəm, girmə. Olmaz hamama girmək. Olmaz. Cavab ver mənə. Əl vurma ona. Sən, mənə bax. Olmaz ona əl vurmaq. Cavab vermə. Cavab qaytarma. Bıra gəl. Bıraq onu, gəl bıra. Nə? Nə deyirsən? Sən. Yıxıldı, yıxıldı, tut. Ulaq gəl. Ulaq gəl. Necə bir daha? Ulaq gəl. Nə bu? Sən. Sən indi yemək yemişdin deyirəm. Hə, bax o nədir? Özü də istiyordu. Sən, heç nə istiləmirsən, ondan bir damcı yiyə bilmirəm mən. Sən. Ay Allah, acılı. Yanmışsan, ay gedə. Sən. Ay sən. Öldürəcəm indi mən sən o üst başına görə. Sən, sən deməmişəm bura eləmə. Cavab qaytarsan, hə? Sən elə dil atışır, nəyə edəcəksən bu cür cavab qaytarırsan? Demişəm ki, sən onu əl vurma, girəcəm o tuşdan yapışırsan. Olmaz, baxıram sizə, gözüm səndədir, bax. Əl vurma ona. Deyim mə? Sən, gözüm səndədir. Gözüm səndədir, deyəm. Sən, güzgüdən sənə baxıram, görürəm eləmə fikrim var, eləmə. Görürəm, görürəm səhə mən, eləmə. Gözüm səndə də. Şey, dedin eləmə. Dedim sən eləmə, sən demişəm əli vurma ola. Demişəm əli vurma, tutub deyəm var, çəkəcəm bir tərəfə, bura gəl. Bura gəl. Eləmə onda, aparacaq yoxsa sən. Okay.